Nizami Gəncəvi. Qəzəl. Hər gecə tədbir görür könlüm sənin hicranına. Sübhi tezdən bənd olur eşqin şirin sultanına. Könlümü verdim sənə, mən sənki bir can olmuşuq. Başqa bir can var mı yetsin başqa bir cananına? Günləri bayram kimi şiirin keçər baxsan gülüm. Sübhi tezdən sən nəzər salsan əgər qurbanına. Var mı cürət qaldıram şəmşiri sən tək atlıya? Başım üstə tutmuşam vur zərbəni qalxanına. Məclisində mən kimi mehman gərək daim sənin. Gövhəri töksün üzə qəst eyləsin öz canına. Sən ciyər didməkdən əl çək, ey pəri, et imtina. Yoxsa qərq eylər səni bir gün ciyər öz qanına. Gözlərimdən sel kimi tökdüm ciyər suyum bugün. Ta Nizaminin qubarı qonmasın eyvanına. Ta Nizaminin qubarı qonmasın eyvanına.